Mənə görə Azərbaycan tarixindəki ən böyük şəxsiyyətdir. Rəsulzadə bugünkü müstəqilliyimizin də qurucusu odur. 28 may ölkəmizdə Respublika günü kimi qeyd olunur. 1918-ci ildə Məhəmməd Əmin Rəsulzadə tərəfindən elan olunmuş Cümhuriyyətin bugün 102 illiyi qeyd olunur. Biz də Kanal 13 olaraq sorğu apardıq. Görək, paytaxt sakinləri Məhəmməd Əmin Rəsulzadəni tanıyırlarmı? Azərbaycan Cümhuriyyətinin qurucusu. Bununla bağlı nə deyə bilərsiniz tarixi? 1918-də Cümhuriyyət qurub, 84-də doğulub, 1955-də də rəhmətə gedib. O şeyddə, mühacirətdə yaşayıb, belə çox işlər görüb də Azərbaycan üçün. Mənə görə Azərbaycan tarixindəki ən böyük şəxsiyyətdir. Rəsulzadə bugünkü müstəqilliyimizin də qurucusu odur. Məhəmməd Əmin şəklini vurmayıblar, görməmişsən. Tarixi şəxsiyyətdir də. Azərbaycanın ən böyük qurucularından biri olub. Azərbaycanın müstəqil olmasında onun ən rolu çox böyükdür. Yəni, Məhəmməd Əmin Rəsulzadənin rolu çox böyük olub Azərbaycanın azad olması uğrunda. Bilmirəm, tanımıram. Heç eşitməmiş adında. Siz məktəbdə bəs rastlaşmamışsınız bu adla? Məktəbi necə deyərlər? Oxumuş, amma prosta rast yaşmamışam, xeyr. Yəqin çoxdan olub, əvvəl. Bəs 28 mayla bağlı bir fikriniz var? Bilirdim, yenə yəqin yadımdan çıxdı. Məhəmməd Əmin Rəsulzadə Azərbaycanın ən qədimi tarixçilərindən biridir. Azərbaycan müstəqil dövlətinin 1918-ci ildə 28 mayda Azərbaycanda müstəqil dövlət quruculuğunun Milli Şuranın elanı, quruculuğun elanı Milli Şuranın banisi. Azərbaycan xalqının böyük mütəvəkkül oğlu. Azərbaycan xalqının tarixində əvəzsiz olmamış şəxsiyyətlərdən biri. Azərbaycan Demokratik Respublikasının qurucusu. Bununla bağlı nə deyə bilərsiniz? Tarixi ilə bağlı. Tarixi ilə bağlı. 1918-ci ildə qurulmuş Azərbaycan müstəqil dövlətidir. 28 yanvarda qurulub. Qurucusu da Məhəmməd Əmin Rəsulzadədir. 28 may. Bəli. Bilmirəm axı. Yəni o haqda hər hansısa bir məlumatınız var mı? Yoxdur, yox. Bilmirəm. Səhvləmişsə yaxşıcı olmalıdır, ya da dəqiq bilmirəm. Tanımıram. Heç bir məlumatınız yoxdur? Yox.